Uşaq yaşlarından fotolar olan həvəs getdikcə onun sənət yolunu müəyyənləşdirdi. Gördüklərini fotokameranın yaddaşına köçürməklə fəaliyyətə başlayan Rafan Əhmədov bugün peşəkar fotoqraflar sırasındadır. Uşaq olanda adi fotoaparatla, sadə fotoaparatlarla şəkil çəkərdim, biraz meyil göstərdim. Sonradan yavaş-yavaş el oldu ki, daha da meylim, daha da həvəsim çoxaldı. Və sadəcə belə deyək ki, pol professional fotoaparatlardan başlayaraq özüm üçün şəxsi fotosessiyalar eləməyə başladım. Sonra da əsasən də təbiətdən başlamışam. Birinci təbiət şəkilləri çəkməyə, sonra keçmişəm insan üzərində işləməyə. Ömrün kağızlarda donmuş anları 9 ildir bu sahədə çalışan Rafan Əhmədovun yaradıcı həyatını əks etdirir. Fotoqraf bildirdi ki, neçə il keçsə də hər zaman işləri üzərində çalışaraq daha yaxşı nəticə əldə etmək istəyir. Mənə baxma. Biraz yana dur. Ay sol. Əlbi biraz qabağa qoy. Qəşəng. Bir əlbi tut stəkəndən. Stəkəni çək bu üzü. Aha, bax bura. Bax bura. Bu fotolar ağır və uzun müddətli işin nəticəsidir. Bu sənət ilk baxışdan asan görünsə də, əslində kifayət qədər çətindir. Buna baxmayaraq, müasir dövrdə foto sənətinə olan maraq artır. O ki, qaldı hər əlinə fotoaparat alıb fotoqrafam deyənlərə. Əlinə alıb fotoaparatı səhər günü şəhərin canına düşüb deməməlidir ki, mən 20 dənə şəkili filan qiymətə çəkirəm. Yəni, belə baxışsız ucuz bir qiymətə. Bundan nə fotoqraf olacaq? Fotoqraf özü öz sənətinə dəyər vermirsə, o insandan fotoqraf çıxmaz. Yoxsa əlmə aldım fotoaparatı belə dur, nə belə çəkim səni, belə. Ən azından təsəvvürümlə, durub düşünməlidir ki, bu insanı necə çəkim mən? Necə çəkim ki, bu insan biraz məntiqə uyğun çıxım, ideyalar olmalıdır. 2008-ci ildən fotostudiyada çalışmağa başlayan Rafan Əhmədov yeni ideyalarını həyata keçirmək üçün şəxsi ofisini yaradıb. Hazırda Rafan bəyin həm Azərbaycanda, həm Türkiyədə fotostudiyaları fəaliyyət göstərir. Əsas rol oynayır, çəkiliş qaydası bir dekorasiyalar. Dekorasiyaların önündə şəkil çəkmək indiyənə qədər nə Azərbaycanda, nə SSR dövlətlərinin heç birində olmayıb. Belə götürsək Avropanı. Avropanda çoxunda sadə fotosessiyalar olur, ağ fon, qara fonun qabağında, boz fonun qabağında. Amma dekorasiyaların önündə şəkil çəkən olmayıb. Şəkillər xatirələrimizin bir parçasıdır. Bu anları əks etdirən Rafan bəy müəllim olmasa da, bugün o, istedadı olan tələbələrə təmənnasız olaraq fotoqrafiyanın sirlərini öyrədir. 6 dənə tələbəmiz var, hazırda yəni, fotoaparat üzərində öyrənirlər hal-hazırda. Yəni, sırf şəkil çəkmək yox, fotoaparatı öyrənirlər. Fotoaparatın, deyək ki, funksiyalarıdır, işləmək qaydasıdır, əsas da işıq sistemidir. Bunları bacarmaq lazımdır ki, bu fotoqrafın haradasa birinci mərhələsinə addım atasın. Bu işin 10 dənə addımı var, 10 addımından biri də əsas addımı. Birinci, əlində fotoaparatı tutmağı bacarmalısın. Çoxlarının diqqət etmədiyi detal planları görməyə bacaran fotoqrafı, digərlərindən fərqləndirən başlıca cəhət də elə budur. Rafan bəy qeyd etdi ki, peşəkar olmaq istəyirsənsə, öz üzərində çalışmalısan. Qarşısına məqsəd qoyaraq bu sahədə yeniliklərə imza atan Rafan Əhmədov, özünü Türk üslubunda çalışan yeganə fotoqraf hesab edir. Əgər bu sənətə gələrkən ilk məqsədiniz maddi qazanc olsa, uğur qazana bilmərsiniz. Rafan Əhmədov belə düşünür. Şəkil çəkməməmişdən əvvəl ilk öncə gözlərinizi yumursunuz. Çəkdiyiniz insanın və yaxud da ki, hansı bir əşyanın təbiətini biləyək, təsəvvürünü öz beyninizdə yaradırsınız və sonradan onu çəkirsiniz. Gözünüzü yumub şəkil çəkib, şəkilə baxıb deməyin ki, gözəldir. Baxdınız, fikirləşin, düşünün, bu şəkil doğrudan da mı gözəldir, yoxsa təzədən mi çəkmək lazımdır? Baxmaq və görmək kifayət deyil. Fotoqraf olmaq istəyirsinizsə, gördüyünüzü duymağı bacarmalısınız.